Salam. Hoş gördük. Hoş geldin sen. Teşekkür ederim. Siz kimsiniz? Özünüzü təqdim edin. Ben Əhmədov Israfil Gülağaoğlu. 1952 ildə Bakıda doğulmuşam. Bildiğimden sizi maraqlandıran müharibə veteranlarıdır. Ben de veteranlardan biriyim. Afganistan müharibəsi veteranıyım. İndi ne sual verirseniz cevaplandırmaya hazırım. Bir gününüz necə geçir? Aslında vaxtlarından danışırız. Evet. Yoksa ümumiyyətlə, bugünkü vaxtdan Ümumiyyətlə. ümumiyyətlə günlerin yekmətar da keçmir, o kadar da belkine nispeten rəngarəngdir. İşleyen vaxtı daha çok rəngarəng olurdu. Artık 2 ildir müavinətdəyəm. Günlerimin çoxunu bazı dəvərlə keçirdirəm. Onun təlim tərbiyəsiyle, eğlencesiyle məşğul oluram. Onu mütaliyə edirəm kitablara. Bəzən tekrar mütaliyə edirəm. Bak, çoxdan okuduğum kitabları. Həyatda ağaclarla başımı qarışdırıram. Doğru doğru dərdi çox ağacı yoxdur. Ama yine de bir vaxt keçirirəm onlarla. Asudə vaxtlarımda hava xoş olanda gəzintiyə çıxıram, uşağı gəzintiyə aparıram. Belə günləri keçiririk, öyrəyim başa olun. Uşaqlık arzunuz nə olub? Maraqlı sualdır. Əvvəla sualına cavab verməmişdən deyim ki, mən son vaxtlar çox tez-tez yuxuda uşaqlık dövrünü görürəm. Uşaqlık maraqlarımdan sual verdiniz, hə? Yəni, Bəli, arzularınız. arzularımdan. Uşaqlıqda çox şey arzulamışam. Bizim dövrümüz elə bir dövr idi ki, çoxu deyirdi kosmonavt olmaq istəyirəm. Mən 52 təvəllüdəm. 61-ci ildə də 1961-də Gagarin, Yuri Gagarin ilk dəfə kosmosa, açıq kosmosa uçmuşdu. Amma kimdən soruşurdu? Bak, demək olar hamısı kosmonavt olmaq istəyirdi. Kosmonavt olmaq istəyənlərdən biri də mən olmuşam. Amma ola bilməmişəm. Sonra başqa arzularım yaranıb. Uşaq vaxtdan mən müteahhitliyi çox xoşlamışam. Sonra da şərq dillərində, atam rəhmətlik bəzən İran radiosunu tuturdu. Orada Qolhayi Rəngarəng deyilən bir veriliş vardı. Rəngarəng güllər, rəngarəng güllər. Orada şiirlə, musiqi sədaları altında şiirlər, qəzəllər deyilirdi. Böyle çox məlahətli, mənə xoş gəlirdi o. Ondan sonra şərqşünas olmaq istedim. Dedim, mən qutarımda şərqşünas olacağım, məktəbi qutarımda. Sonra fizik olmaq istedim. Fizik fəlini çox sevirdim. Ama sonda yenə də şərqşünasın üstündə durdum. 1969-cu ildə orta məktəbi bitirəndən sonra sənədlərimi şərqşünaslıq fakültəsinə verdim. Fars filologiya şöbəsində qəbul oldum. Hayatınızdan razısınız. Razıyam. Allah'a çok şükür. Allah'ın verdiği hayatı yaşayarak 72 yıl yaşamışam. Hele bundan sonra ben kısmetli onu yaşayacağım. Esas olur ki benim razılığım bir yana kalsın. Benden razı olsunlar. Narazı olmasın hiç kez. Ne bendeler ne Allah. Muharibə sizə nəyi öyrətdi? Muharibə barədə sual verdiniz. Müharibə mənə nəyi öyrətdi? Bu da maraqlı sual. Müharibə mənə müharibənin nə olduğunu öyrətdi. O. Mən elə uşaq yaşlarından müharibə filmlərini xoşlayırdıq, baxırdıq. Davalı kinolar deyirdik o, davalı filmlər. Əsasən o Alman faşist Almaniyasının SSRİ hücumundan sonra baş verildi. Yəni ikinci
Dünya müharibəsindən, Böyük Vətən müharibəsindən bəhs edən filmlər idi. Bir mənim uşaqlıq dövrümdə baxdığım filmlər. Sevə-sevə baxırdım bu filmlərə. Amma sonra mən müharibənin əsl üzünü filmdə yox, həyatda görəndən sonra müharibənin nə olduğunu daha çox dərk elədim. Müharibə bəlkə də həyatda insanın nə üçün yaşadığı, hansı amalla yaşamalı olduğunu öyrətdi. Bir səbəb oldu, müharibədə hər iki tərəfdən içkilər olur, ölümlə nəticələnir. Mən iştirak edildiyim Əfqanistan döyüşlərində Əfqanlar tərəfindən Əfqanistandan 2 milyona yaxın, bəlkə də çox Əfqan vətəndaşı həlak olub. Aralarında dinc əhali də olub, döyüşənlər də olub. 14 min nəfərdən çox isə Sovet əsgərləri və zabitləri həlak olub. Təsəvvür, onların da 200-dən yuxarı Azərbaycanlı olub həlak olanlar. Təxminən bir 5 mindən bir qədər də çox bu və ya digər dərəcədə kontuziya alıblar. Onlardan biri də mənim döyüşlərdən birindir. Müharibə onu göstərir. Müharibə çox dəhşətli bir şeydir. İstər o tərəf olsun, istər bu tərəf olsun, günahsız insanların da ölümünə səbəb olur. Son olaraq, gələcək arzumuz nədir? Gələcək arzumu bayaq ki, həqiqətən fikirlərimdə bir qədər emosiya da var. Amma bu həqiqətdir. Arzum odur ki, insanlar dinc yaşasın, xoşbaxt yaşasın. Bax, mənim də körpə nəvəm var. Mənim üçün minlərlə, milyonlarla insanın evlatları, cavan evlatları, nəvələri, hətta axıllar, qocalar, yaşlılar da olsun. Fərq eləməz, insanın yaşından həyat yaşa görə verilmir. Mən istəyirəm bütün bəşəriyyət o cümlədən, onların içərisində bizim Azərbaycan xalq əmin amanlıq olsun, sülh olsun, dinc, insanlar arasında ancaq xoş münasibətlər olsun. Bizə vaxt ayırdığınız üçün təşəkkür edirəm. Sağ olun, özünüzə yaxşı baxın.